Salam aleykum, hardayam? Köməli Qob yolundayım. 20 min ilk ödənişdən varatası da var. Ay nəysə. 20 min ilk ödənişdən üstü paketli. Həyətinə iki maşın rahatlıqdan daxil olur. Və qiymətinə görə çox yaxşıdır. İşığın kötüsünə görə gözlü qapının ağzındadır. Kürsülü də ev, 3 otaqlı təmirli evdir. Studiyo 3 otaqdır. 20 min verirsən, qalır sənin 10 min manatın. 10 mini də evdə yaşayış yoxdur, ona görə dağınıqdır, ona görə üzürü sayası görək. Baxın, təmiz, səliqəli, aboylu, qapıları yerində, hamam sanuzeli tam təmir. Baxın, tam təmir. Evdir. Prosta alandan sonra bir dənə borka şey eləmək lazımdır, təmizləmək lazımdır evi. Baxın, bir dənə burada böyük yataq otağıdır, pəncərələrin qabağı boşdur, ara məsafəsi gözlənilib. Qoşa daşdır. Qiymət yaxşı, evin özü yaxşı. Yəni bugünkü gündə bu qiymətə ev tapmaq mümkündür. Yəni kreditdən görə yola yola 100 metr məsafədədir. Nəqd 27 min manatdır. Yəni son qiymətlər deyirəm sizə. Onu güc barədə razı eləmişəm. Nəqd 30 mindən aşağı vermirdi. İndi pula ehtiyacı var deyə verir. Yəni əlaqə saxlayın bu qiymətə görə gözəl variantdır. Yəni hər dəqiqə belə kreditdən evlər çıxmır. 3 otaqlı ev, təmiz, səliqəli. Hə, hər şey qaydasında ev yoxdur. Baxın, hər yanı qoşa daşdır. Kəmər nə qədər, fundament nə qədər hamısı qaydasındadır. Sağ ol.